Anam ailəsi olaraq 18 iyul 1998-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə qədəmlərimizi atmağa başladıq. Əməliyyatlara başladığımız gündən 2020-ci ilin noyabr ayına dək 54.737 hektar ərazi təmizləyib təhvil verdik. Təəssüf hissi ilə qeyd edək ki, vətənimizin önəmli bir parçası Qarabağ bölgəsi 30 ilə yaxın işğala məruz qaldı. Vətəndaşlarımız şəhid edildi, evlərimiz dağıdıldı, sərvətlərimiz vəhşicəsinə talan edildi. Sevindirici məqam isə odur ki, hər qaranlıq gecənin bir işıqlı sabahı var. Nəhayət, 2020-ci ildə Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə tarixi ədalət öz yerini tapdı. Qarabağımız azadlığa qovuşdu. Anam ailəsi qələbə xəbərini fərəh hissi ilə qarşıladı. Bizlərə yeni çağırışlar və hədəflər təyin etdi. Gördüyümüz işin miqyası artdı. İllər ərzində biz böyüdük, bir çox ilklərə, yeniliklərə və uğurlara imza atdıq. Nəhəng beynəlxalq və yerli layihələrin həm iştirakçısı, həm də icraçısı olduq. Keçən ilin noyabr ayından 2021-ci ilin 16 iyul tarixinə 3559 hektar təmizlədik və 22300 partlayıcı qurğu zərərsizləşdirdik. Bizim anam ailəsi olaraq gördüyümüz işin köməkçiləri var. Mina axtaran itlər, və mexaniki vasitələr. Əsas işimiz isə əllərimizlə görürük. Torpağı incəliklə təmizləyib, yeni həyat bəxş edirik. İşimizi şərəflə və qürurla həyata keçirib, böyük qayıdışa inamla addımlayırıq. Məqsədimiz təhlükəsiz və güvənli yaşam şəraitini təmin etməkdir. Biz bundan sonra ancaq və ancaq irəli gedəcək. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Anama, təhlükəsiz qayıdışa sağlam addımlayaq.